Ve gecemizin sonudur. İstərdik ki, böyük sənətkarımız Alim Qasımovun neçə illərdir çin-çinə çalışdığı dəyərli musiqiçiləri biz dəvət edək. Musiqili meydanımıza bir ürəkdən alqışlayalım. Respublikamızın əməkdar artisti Rauf müəllim var olsun. Eyni zamanda gözəl tanizənimiz Zəki müəllim var olun və dəyərli musiqiçilər. Cavidan, sən də keç. Cavidan da buyursun. Gecəmizin sonuncu ifası səslənəcək. Bu ifa ilə də demək istəyirik ki, bəli, Allah bu toyu mübarək eləsin. Allah Elşad bəyimizi qorusun. Sağlam böyüsün, xoşbəxt böyüsün. Balaca bəyimiz böyük bəylərdən olsun inşallah. Amin. Gecəmizin sonuncu ifası. Hər birimiz, diqqətimiz səhnəmizdə olsun. Buyurun dostlar. Thank you.
səsləndirək. Ay maşallah. Minnətdarımızı bildirik sizlərə gözəl ifaya görə. Vəz qonaqlar bu ifa ilə də məclis yekunlaşır. Bundan sonra daha növbəti ifaya gərək yoxdur. Bir daha təbrik edirik Elşad bəyimizin toy günün. Allah saxlasın, Allah salamat eləsin Cavidan qardaşım. Bir daha gözlərin aydın olsun. Elşad əmi, dəyərli ağsaqqalımız, Allah sizi var eləsin. Böyüklükdən əksik olmayasınız. İnşallah ki, arzumuz odur ki, Elşad bəyim böyük toyunda görüşək. Amin. Və sizlərlə sağollaşırıq. Sağ olun, var olun. Gecəniz xeyrə qalsın.